İl'in Demir Yolu Şirketi nominasiyasında Galip, Azerbaycan Demir Yolları Kapalı Səhimdar Cəmiyyəti. Mükafat almaq üçün səhnəyə Azərbaycan Dəmir Yolları Qapalı Səhimdar Cəmiyyətinin mətbuat katibi cənab Nadir Əzməmmədov dəvət olunur. Hamınızı xoş gördük. Bu mükafat bizim üçün çox əzizdir. Biz həmişə Kaspiyan Enerji Jurnalından əməkdaşlıq edirik, bundan sonra da edəcəyik. İnşallah gələcəkdə Dəmir Yolun Səsi Kaspiyan Jurnalından soxuyacaqsınız ki, nə qədər inkişaf edib. Sağ olun, var olun.